Ölkə prezidenti İlham Əliyevin apardığı məqsədyönlü və ardıcıl iqtisadi siyasət nəticəsində respublikamızda iqtisadi inkişafın hər tərəfli yeni mərhələsi yaşanır. Ölkədə həyata keçirilən iqtisadi siyasət sahibkarlığın inkişafının sürətləndirilməsinə, ölkənin sosial-iqtisadi problemlərinin həllində sahibkarlığın rolunun artırılmasına, bu istiqamətdə dövlət qayğısının və ən əsası mövcud potensialın reallaşdırılmasına yönəlir. Sumqayıt MTK-da dövlətin sahibkarlığa göstərdiyi diqqət və qayğıdan bəhrələnib. MTK-nın 14-cü məhəllədə ucaltdığı binada yaşayan sakinlər üçün hər cür şərait yaradılıb. Binada qapalı həyət təşkil olunub. Sakinlərin asudə vaxtlarını səmərəli keçirtmələri üçün oturacaqlar quraşdırılıb. Sumqayıt MTK-da uşaqlar üçün də attraksiyonlar var. Həmçinin sakinlərin təhlükəsizliyinin təmin edilməsi üçün kameralar yerləşdirilib. Blokların girişi seyf qapılarla təchiz olunub. Həmçinin müasir liftlər quraşdırılıb. Binada 24 saat mühafizə təşkil olunub. Avtomobillər üçün yeraltı dayanacaq da yaradılıb. Onu da bildirək ki, evlər qaz, su və işıqla tam təmin olunub və 2 ədəd su hovuzu var. Sumqayıt MTK-nın birinci mikron ərazisində ucaltdığı 2 bloklu 16 mərtəbəli binada da işlər sürətlə davam etdirilir. Burada da bina sakinlərinin rahatlığının təmin olunması məqsədi ilə hər cür şərait yaradılacaq. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.